Əziz tamaşaçılarımız, efirimiz davam edir. Bu dəqiqələrdə biz Ulu Öndər Heydər Əliyevin gənclər siyasətindən danışacağıq. Gənclər və İdman Nazirinin müavini İsmail İsmayılov bizim qonağımızdır. İsmail bəyəm, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Sağ olun, xoş gününüz olsun. İsmail bəyəm, əlbəttə ki, bu günləri müxtəlif sahələri qeyd etməklə bərabər idmanı xüsusi vurulamaq lazımdır. Əslində, Azərbaycan müstəqillik əldə etdikdən sonra bir çox sahələrdə problem var idi və bu problemlə üzləşən insanlardan bir qrup da idmançılarımız idi. Hansı ki, idmançılarımız o dövrlərdə Azərbaycanı tərk etdilər, müxtəlif ölkələrdən, müxtəlif ölkələri təmsil edirdilər. Amma ümumilli liderimiz Heydər Əliyev Azərbaycanda hakimiyyətə gəldikdən sonra elə ilk işlərindən biri də bu idmançıların vətənə dəvət olunması idi. Onlar üçün idman mühitinin yaradılması idi. Təşəkkür edirəm. Çox düzgün qeyd etdiniz. Bugün ölkəmizdə idmanın inkişafının əsası Ulu Öndərimiz Heydər Əliyev tərəfindən qoyulmuşdur. Məhz bu uzaq görən siyasət, bu dahi şəxsiyyətin müstəqillik qazandığımız dövrdən etibarən bu sahələrin inkişafına göstərdiyi böyük diqqət qayğının nəticəsidir ki, bugün ölkəmizdə dünyanın ən möhtəbə, ən ali tədbirləri belə keçirilir. Və siz qeyd etdiniz və o dövrlərdə imkansızlıq ucbatından bizim Respublikamızın beynəlxalq aləmdə tanınmış idmançıları digər ölkələrdən o ölkələri təmsil edirdilər. Məhz Ulu Öndərimizin uzaq görən siyasətinin nəticəsi olaraq o insanlar ölkəmizə dəvət olundular, onlara şərait yaradıldı, onların maddi texniki idmanda maddi texniki baza yaradıldı və bu idmançılar üçün şəraitin yaradılması və ölkəmizdə digər növlərdə də kütləviliyin artmasında müsbət idman qurğuları necə vəziyyətdə idi, onların təmir olunması? Mən deyərdim, o dövrlərdə yox səviyyəsində idi bunların hamısı. Məhz Ulu Öndərimizin bu siyasətinin nəticəsi olaraq bu günlər dünya, bizim Respublikamızın ən ucqar bölgələrində belə olimpiya kompleksləri inşa etdirildi. Orada yaşayan yeni yetmə gənclərin istifadəsinə verildi. Və Ulu Öndərimizin bir fikrini mən həmişə xatırladıram. O demişdir ki, yeni yetmə gənclərin zərərli vərdişlərdən uzaq olmasında ən böyük profilaktik tədbir onların bədən tərbiyyəsi və idmana cəlb olunmasıdır. Bugün regionlarımızda insanların asudə vaxtını komplekslərdə deyək ki, sağlam həyat tərzi keçirilməsi, bədən tərbiyyəsi, idmanla məşğul olunması və həmçinin bizim o bölgələrdə olan yeni yetmə gənclərimizin, məktəblilərimizin deyək, idmanla məşğul olması üçün olimpiya, qeyri-olimpiya növlərindən bu şəraitin yaradılması təbii ki, bugün ölkəmizdə idmanda aparılan uğurlu siyasətin nəticəsi kimi beynəlxalq yarışlardan medallar qazanılır, ölkəmizin bayrağı qaldırılır, himn səslənir və ölkəmiz beynəlxalq aləmdə o dövrdən etibarən gün və gün tanınmaqdadır. Və mən xüsusilə vurgulamaq istərdim ki, məhz o dövrdə bizim Respublikamızda, regionlarda yaradılan olimpiya komplekslərinin nəticəsidir ki, əvvəllər məsələn idmançılar ancaq mərkəzdən ölkəmizi təmsil edirdi. Artıq biz çox sevinirik. Məsələn, bizim regionlarımızda yaradılan maddi texniki baza və Ulu Öndərimizin xeyir duası ilə o bazalar orada yaşayan insanların istifadəsinə verilmişdir və bunun nəticəsidir ki, bugün bizim regionlarımızdan olimpiya çempionları, dünya çempionları, Avropa çempionları yetişmiş ölkəmizi dünyada beynəlxalq yarışlarda layiqincə təmsil edirlər. Ölkəmizi tanıtmaqda xüsusi xidmətlər olur. Bugün ölkəmizdə çoxlu sayda möhtəbər beynəlxalq yarışlar keçirilir. Bilirsiniz ki, Avropa tarixində ilk dəfə olaraq Avropa oyunları ölkəmizdə keçirildi. Məhz bu uzaq görən siyasətin nəticəsidir ki, və Ulu Öndərimizin təməlini deyək ki, qoyduğu və il bə il idmana bizim rayonlarımızda, regionlarımızda, həmçinin ölkəmizdə kütləviliyin artması, bizim yeni yetmə gənclərimizin hər birinin ölkəmizi digər ölkələrdə layiqli təmsil etməsinin nəticəsidir və həmçinin və o dövrdən etibar təbii ki, bugün ölkə prezidentimiz tərəfindən idmançılarımız hər tərəfli qayğı ilə əhatə olunmuşdur və məhz prezidentimiz Milli Olimpiya Komitəsinin prezidenti İlham Əliyevin Ulu Öndərimizin apardığı siyasətin yüksələn xətlə demək ki,
aparması ve bugün ülkemizde böyle tedbirlerin geçirilmesine revaç vermiştir. Ve bugün ülkede her bir tedbirin geçirilmesi Dünya Federasyonları tarafından ihtimal gösterilir. Dünya Federasyonlarında, İspolkom'da ben deyirdim, toplantılarda bir neçen ülke öz namizatlığını verir. Hansı ülke o ülkede geçirilmesine ihtimal kazanırsa o ülkede geçirilmesine revaç verilir. Siz bakın, Avrupa tarihinde ilk defa olarak çok büyük devletler vardı bilirsiniz. Ölkümüzde bizim diye ki Avrupa oyunlarının geçirilmesi ne kadar gurur vericidir. Ve bu günleri diye ki Avrupa oyunlarında bütün Avrupa ülkelerinin iştirak etmesi ve bizim idmançılarımızın ülkemizi layıkınca hemen Avrupa oyunlarında temsil etmesi ve ülkemizin ikinci yere layık görülmesi bu bizi çok sevindirir. Tabii ki bunların hamısının esasında ulu önderimizin temelini koyduğu siyaset durur. Ve siz bilirsiniz ki 1996 yılında ilk defa gençlerin birinci forumu geçirildi. Bu forumdan ulu önderimiz tarafından çok büyük, yüksek kıymet verildi. Ve ben idmanla alakadar demek isterdim ki, ve bugün bizim gençlerimizin idmanla meşgul olması, onlar hansı sahada çalışırlar, çalışsınlar, bu vaciptir tabii ki. Ancak diye ki, ülkemize karşılıklı rekabette formalaşan gençlerin olması, o sahalarda daha yararlı gençler kimi ülkemizde daha xeyir verebilirler. Bugün elementler bir aldı ki, biz dünyanın hansı ülkesinde diye ki hansısa beynəlxalq yarışlarda iştirak ediriksə o ülkelerde bakırıq ki bizim gənclərimiz orada təhsil alırlar. Müxtəlif diye ki sahələrdə oxuyurlar və diye ki onlar gələcəkdə ölkəmizə daha yararlı gənclər olabilirler. Bizim toxunmaq istədiyimiz digər bir məsələ var. Onlardan biri də Azərbaycan beynəlxalq tədbirlərə ev sahibliyi etməsidir. Siz onları vurğuladınız, qeyd etdiniz ki İlk Avropa oyunlarının keçilməsi, İslam Həmrəliyi oyunlarının keçilməsi, Formula 1 yarışlarının keçilməsi, Şahmat Olimpiadasının Azərbaycanda təşkil olunması. Bütün bunlar əslində eyni zamanda Azərbaycanın gücünün, qüdrətinin dünyaya nümayişiydi. Azərbaycan xalqının, biz Azərbaycan mədəniyyətindən danışdıq saatlar öncəki. Necə zəngin mədəniyyətimiz var. Bütün bunları cəm etdikdə biz əminliklə söyləyə bilərdik ki, Azərbaycan gənci, Azərbaycan idmançısı artıq sanki qələbəyə alışıb. Değil mi? Bunu yaradılan mühit ve şərait deyir. Bugün ölkəmizin idmançılarına gösterilen qayğı, yaradılan şərait ve ölkəmizin doğrudan da idman ölkəsi olması diğer ölkələrdən ölkəmizdə keçirilən tədbirlərə böyük ehtimadın olması məhz o ehtimadın nəticəsidir ki qeyd olunan kimi ölkəmizdə çoxlu sayda beynəlxalq yarışlar keçirilir. Mən xüsusilə vurğulamaq istəyirəm. Bildiyiniz kimi ölkəmizdə hər il 50-dən artıq dünya və Avropa çempionatları təşkil olunur, keçirilir. Bu olimpiya və qeyri-olimpiya növlərindən olunur. Və hər il ölkəmizin idmançıları dünyada keçirilən beynəlxalq tədbirlərdə 300-dən artıq tədbirlərdə iştirak edirlər və hər il çoxlu sayda uğurlar əldə edirlər. Və bu ildə bizim idmançılarımızın 900-ə yaxın demək olar ki, medal qazanıblar olimpiya, qeyri-olimpiya növlərindən. Yəni bu təbii ki, dövlətimizin yaratdığı şərait və bu şəraitin nəticəsidir. Və nə qədər çoxlu yarışlar keçirilərsə, nə qədər rəqabət sıxlığı çox olarsa, idmançı rəqabətdə formalaşır. İdmançı reytingdə dünyanın ən məhsul yarışlarında formalaşır və uğurlar əldə edirlər. Və bu tədbirlərin ölkəmizdə çox olması və dünya gənclərinin ölkəmizə gəlməsi, ölkəmizlə tanışlığın olması, bizim milli mədəniyyətimizlə bütün onların demək əyani olaraq görmələri, ölkəmiz haqqında onlarda yüksək təsiratların olması, bunlar çox əhəmiyyətlidir, çox vacibdir və bugün artıq ölkəmizi dünyanın ən ucqar bölgələrində belə Azərbaycan haqqında söhbət düşəndə tam məlumatlı gənclər var və Azərbaycan haqqında maraqlanırlar. Çünki keçirilən yarışlar buna imkan verir. Və Şəmkirdə mənim yadımdadır, biz beynəlxalq Vüqar Həşimovun xatirəsində beynəlxalq yarış keçirilirdi. Və o vaxtı Dünya Şahmat Federasiyasının prezidenti xüsusilə vurğuladı ki, siz bilirsiniz bu günləri, deyək ki, belə bir tədbirin ölkəmizdə keçirilir.
keçirilməsi milyonlarla insanların demək Azərbaycanın bölgəsində keçirilən yarışa diqqətinin yönəlməsinə demək ki, maraq yaradır və bugün deyək ki, dünyanın ən güclü 6 şahmatçısınızın olması və Azərbaycanın bölgələrinin hətta tanınmasındır. Böyük əhəmiyyət kəsb edir. Mənə belə gəlir ki, ölkəmizdə keçirilən tədbirlər, həmçinin bizim idmançılarımızın beynəlxalq yarışlarda çoxlu sayda iştirak eləməsi bu ölkəmizdə təməli olan öndərimiz Heydər Əliyev tərəfindən qoyulmuş. Bugün bizim ölkə prezidenti, biz Milli Olimpiya Komitəsinin prezidenti İlham Əliyev tərəfindən uğurla aparılmasının nəticəsidir və ölkəmiz günbəgün tanınmaqdadır. Mən deyərdim ki, dünyanın ən önündə gedən idman ölkələrindən biridir. Bir maraqlı faktı da demək istəyirəm ki, siz baxın, gör nə qədər ölkəmiz idman sahəsində artıq inkişaf edib ki, artıq dünya, Avropa federasiyalarında Azərbaycandan deyək ki, federasiya prezidentləri müəyyən olur. Və digər federasiyalarda da bu vardır. Artıq federasiyalarda, dünya federasiyalarında bizim nümayəndələrimin olması Azərbaycan idmanının yüksək səviyyədə inkişafında xəbər verir. Və əlbəttə ki, bütün bu fikirlərlə bərabər siz çox doğru və düzgün məsələləri qeyd etdiniz. Bu istiqamətdə Heydər Əliyev fondunun həyata keçirdiyi layihələrdir vurğulasaq tam yerinə düşərdi. Çünki bilirik ki, bu istiqamətdə xüsusi işlər aparılır və onun nəticəsində də idmançılarımız bu günləri çox mühüm beynəlxalq yarışlarda Azərbaycan bayrağını qaldırmaqdadırlar. Bax, mən nə demək istərdim? Bax, bugün Gimnastika Federasiyası, Gimnastika idman növü ən incə, ən həssas idman növlərindən biridir və orada hakimlər çox olur və idmançılara da bəzən çox haqsızlıqlar olur orada və olimpiya oyunlarında da biz olanda bunun şahidi olduq və gördük ki, bizim gimnastlarımıza nə qədər haqsız olurlar. Haqsızlıq oldu. Bu günləri gimnastika idman növünün ölkəmizdə inkişafı, bu günləri gimnastikanın dünyada ölkəmizi layiqli bir idman növündən təmsil etdirilməsi, ölkəmizdə Avropa çempionatlarının bu növdən keçirilməsi və bizim birinci vice-prezidentimiz Mehriban xanımın bu idman növünə həmçinin gimnastika federasiyasının prezidenti və onun göstərdiyi diqqət qayğının sayəsindədir. Siz bilirsiniz ki, Avropa oyunlarının keçirilməsi Mehriban xanımın təşkilatçılığı, rəhbərliyi sayəsində yüksək səviyyədə keçirildi və hətta buna çox yüksək qiymət verildi və qiymət belə oldu ki, bizdə ölkəmizdə keçirilən Avropa çempionatı bunu digər federasiyaların prezidentləri, ölkələrin qeyd elədilər ki, olimpiya oyunlarının keçirilən səviyyədə keçirildi. Bu, bizi çox sevindirir. Bu günləri doğrudan da hansı idman növünə biz müraciət etsək və bugün dövlətimizin apardığı siyasət o idman növlərində çox layiqli doğruldur. Bizlərin təşəkkürümüzü bildirik. Çox sağ olun. Minnətdarıq. Əziz tamaşaçılar, bizim proqramımız davam edir. Sabahınız xeyir.